Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bir xəbəri diqqətinizə çatdırıram. Ali Məhkəmədən ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin keçmiş rəisi Mövlam Şəxəliyevin kassasiya şikayətinə baxılıb. Keçmiş rəisin şikayəti təmin olunmayıb. Hakim Nazim Mövsümovun sədrliyi ilə keçirilən prosesdə Mövlam Şəxəliyev barəsində çıxarılmış hökm qüvvədə saxlanılıb. Mövlam Şəxəliyev və digərləri kassasiya şikayətlərində onlara bəraət verilməsini və müsadirə olunmuş əmlaklarının geri qaytarılmasını istəyirdi. Xüsusilə Mövlam Şəxəliyev ən pis halda əmlakları barədə qərarın ləğvinə çalışırdı. Hətta onun ailə üzvləri də bununla bağlı ayrıca iddia qaldırmışdı. Bu prosesin nəticəsi hələ ki bəlli deyil. Mövlam Şəxəliyev İstintaq Baş İdarəsinin keçmiş şöbə rəisi Vüsal Ələkbərov, İbtidai İstintaq İdarəsinin sabiq rəis müavini Yasin Məmmədov, şöbə rəisinin sabiq müavini Sahib Ələkbərov Cinayət Məcəlləsinin 182.3.1, 182.3.2, yəni külli miqdarda əmlak əldə etmək məqsədi ilə mütəşəkkil dəstə tərəfindən hədə-qorxu ilə tələb etmə, 294.3, sübutları saxtalaşdırma, 311.3.1, qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən rüşvət alma və digər maddələri ilə təqsirini bildiriblər. Bakı Hərbi Məhkəməsinin hökmü ilə Mövlam Şəxəliyev 12 il, Vüsal Ələkbərov 12 il 6 ay, Qasim Məmmədov 10 il 6 ay, Sahib Ələkbərov isə 8 il müddətinə azadlıqdan məhrum olub. Mövlam Şəxəliyev və ailə üzvlərinin adına rəsmiləşdirilmiş əmlaklar müsadirə edilib.